Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İran ordusunun quru qoşunlarının komandanı Gömers Eydəri Azərbaycana münasibətdə böhtan xarakterli fikirlər səsləndirilib. Gömers Eydəri Azərbaycanda güya siyonist qüvvələrin olması və 44 günlük vətən müharibəsində Azərbaycanın Suriyadan gətirilən IŞİD terrorçularının istifadə etdiyini və onların hələ də ölkə ərazilərində olduğunu iddia edir. Bu sərsəm açıqlamaya Azərbaycan Müdafiə Nazirliyi cavab verərək bildirib ki, Azərbaycanda siyonist qüvvələrin olması və 44 günlük müharibədə Azərbaycanın Suriyadan gətirilən IŞİD terrorçularından istifadə edilməsi çirkin iftira və böhtandır. Generalın İran tərəfindən Ermənistan ilə sərhəddə dəyişikliklərə icazə verməyəcək fikrinə cavab olaraq isə nazirlik bildirib ki, İrəvan 30 il ərzində Azərbaycan ərazilərini işğal altında saxlasa da, İran bir dəfə də olsun Ermənistana qarşı ittiham edici açıqlamalar verməyib. Nazirlik bəyanatda İranı terrorizmə dəstəkləyən dövlət adlandırıb. Hərbi ekspert Üzeyir Zəfərov Qaynar İnfoya açıqlamasında bildirib ki, Azərbaycan Müdafiə Nazirliyinin xəbərdarlığı Tehran üçün ciddi bir siqnal olmalıdır.